Salam, mən İskəndərov Anar, 1991 təvəllüdlüyəm, İsmaili rayon sakiniyəm. 2 yaşımdan böyrək çatışmamazlığından əziyyət çəkirəm. Hal-hazırda 26 yaşlı gənc olmağıma baxmayaraq, dializ alıram, böyrələrim tamamilə atqaz edibdir. İkinci dəfə əməliyyat olub 2012-ci ildə. Anamın böyrəyi qoyuldu mənə. Nəticədə 4 ildən sonra 2016-cı ilin dekabrın 5-indən o böyrək də atqaz etməyə başladı. Bu böyrəyin də atqaz etməsində səbəb mən əməliyyat olandan sonra 15 min manat əməliyyata pul ödəməyimə baxmayaraq əməliyyatdan bir həftə sonra bütün xəstələri xəstəxanadan çıxardıqları üçün mənim maddi imkanım olmadı ki, gedim analizləri vaxtı-vaxtında verim və böyrəyimdə yaranan problemlərdən xəbərdar olum. Çünki xəstəxana özəl olduğu üçün mərkəzi Neftçilər xəstəxanasında əməliyyat olunduğum üçün hər dəfə analizə gedəndə mənə küllü miqdarda pul lazım olurdu. Onun dərdindən 160 manat pensiya aldığım üçün heç bir mənim bu analizləri verməyə imkanım qalmırdı. İldə bir dəfə, iki dəfə gedirdim. O da bunun üçün bu analiz dərsinin yetərli deyildir. Mən padriyat demək olar ki, nəzarət altında olmalı idim. Və nəticədə böyrəyimin atqaz etməyində səbəb zülalın qalxması oldu ki, mənim zülalın qalxmasından xəbərim olmadan qəfil qalxaraq kreatinini qanda zəhərin səviyyəsini qaldırmışdır. Və nəticədə ikinci böyrək anamın verdiyi böyrək də atqaz elədi. 2016-cı ilin dekabr ayından yenidən dializə düşdüm. Dializə düşməyimə baxmayaraq, dializdə çox keyfiyyətsiz səviyyədə bizə dializ seansı keçirirlər. Dərmanların bir dənəsi verilmir. Heç bir, ancaq özümüz bütün dərmanları vitaminlər deyil, güzlü-güzlü qan ilələridir. Bütün hamısını xəstələr özü almaq məcburiyyətindədir. Hamısı da birinci qrup əl olmağına baxmayaraq imkanları çatmır. İki xəstəliyi birdən olanlar var ki, onlar seansda tab gətirə bilmələrək həyatını itirirlər. Şəkər, hepatit və digər xəstəlikləri olan dializ xəstələri çox yaşaya bilmirlər. Mən də 26 yaşlı gənc olmağıma baxmayaraq məndə də qan azlığı yaranmışdı və digər orqanlarımda da bu dializ problemləri yaratmışdı ki, nəticədə digər orqanlarımda fəaliyyətin dayandırmaq üzrə gedir. Ümumiyyətlə mənə güclü müalicələr lazımdır. Bizim səhiyyədə verilən dərmanlar demək olar ki, bizə gəlib çatmır. Yəni, elə bil ki, burada bütün şilantları, zadları hamısın dializ şilantları keyfiyyətli səviyyədə verirlər. Filtr var. Filtrlərin ən prostoyların alıb gətirirlər. Dializ xəstələrində kreatin 900 min arası aşağı düşmür ki, o nəticədə də getdikcə zəhər xəstələri yer tükəndirir ki, nəticədə xəstələr hamısı vəfat eləyirlər. Mən bütün dərmanları özüm alıram. Bütün Səhiyyə Nazirliyindən də İsmaili rayon Mərkəzi xəstəxanasında dializ alınan
Ora xəbərdarlıq eləyirlər bütün dializ şöbələrinə ki, biz dərmanları verə bilmirik. Xəstələr çalışsınlar, özləri alsınlar. Primitiv dərmanlar verirlər ki, onlar da ucuz basa dərmanlardır. 1-2-3 manatlıq. Hə, onların da heç bir keyfiyyəti yoxdur. Qan iynələri vurulmalıdır. Ciyərin sıradan çıxmaması üçün iynələr vurulmalıdır. Hepatit üçün iynələr vurulmalıdır. Heç bir seans o iynələr vurulmur. Getdikcə də xəstələr vəfat elədikdə ixtisar olunub həyatdan köçüb gedirlər. Mənim malzəmin mən özümə ayda 160 manat birinci qrup əlilliyə görə pensiya alıram. Bütün dərmanları öz vəsaitimlə alıram ki, heç olmaya bu aparat böyrəyimdir, digər orqanlarımı sıradan çıxarmasın. Bu böyrəyi əməliyyat etdirəndə də elimizi girov qoyaraq 15 min manat bankdan zalıq qoyaraq elimizi girov qoyaraq pul götürmüşdür. Elimizin girovunun vaxtı çoxdan keçir. Məhkəmə qətnamələr çıxardıb ki, pul hökmən ödənməlidir. Mən birinci qrup 50 olduğum üçün heç bir gücüm çatmır ki, bu vəsaiti ödəyim. Yarısını ödəmişik, lakin digər qalan hissəsi hələ də qalmaqdadır. İcraçı bütün sənədləri icra xidmətinə verilib ki, hər an bizi gəlib evdən çölə çıxarda bilərlər. Yəni, mən 26 yaşlı Azərbaycan gəncə olaraq gənc kimi yaşamadım bu həyatda. 2 yaşından zülümlər çəkdim. Səhiyyəmizin səhlankarlığı nəticəsindən dəfələrlə mən xəstəliyim səhv müalicə olunaraq gəlib mən bu vəziyyətlərə düşdüm. Çünki körpəlikdən məni səhv müalicə diaqnozu qoyaraq mən bugünkü vəziyyətə çatmağımda səbəb rayonumuz İsmailli rayonunun həkimləri olmuşdur. Yəni ki, Azərbaycanda səhiyyə yoxdur. Sadəcə burada yaşayış, ancaq kimin pulu varsa onun yaşayışı var. Pulu olmayan sadəcə əyağını uzadıb ölməlidir. Mən amma yaşamaq istəyirəm sadəcə 26 yaşlı gənc kimi heç vaxt nə arzularıma qovuşdum, nə köməkli görmədim. Heç bir dövlətimdən bir qayğı görmədim.